Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Məşhur blogger başında güllə yarası ilə ölü tapıldı. Foto sosial şəbəkədə gözəllik mövzuları ilə bağlı videolar paylaşan blogger Maya Yaniska qətlə yetirilib. Azmedia az xəbər verir ki, o, naməlum şəxs tərəfindən başından vurulub. Bloggerin Instagramda 1.2 milyondan çox izleyicisi var. Maya sosial şəbəkədə Mayamia adlı ilə tanınıb. Hazırda baş verən hadisə ilə bağlı araşdırma aparılır. Bloggerin vurulduğu silahın kimə məxsus olduğu araşdırılır.